Çeksin ne zaman veslinə bəs yetməyə imkan olacaq. Bəs açan rəhm edəcək bülbülü biçarəyə gül. Nə qədər bəs o fəxirin işi əfqan olacaq. Eşqdən başqa nə dərd olsa yenə çarəsi var. Ayrılıq dərdinə bilməm necə dərman olacam. Öz xoşumla o qarı zülfə əsir oldum özüm. Bilmədim xatirim eşqində pərişan olacaq. Sən götürd məscidi zahid bizə meyxanəni ver. Kim bu işdən görən axırda peşman olacaq. Necə bu qədər dəyişdin hələ də anlamıram. Ey mənim qəlbimi məndən alıb onu yerə vuran. Səni sevməyimdən başqa hər şeyin səbəbi var. Yenə də sevərəm bilsən bir dəfə vuran onu yenə vurar. Yaxşı bəs mən necə bu qədər dəyişilmişəm. Gecələr baş atıb yatıb səhərlər tapamıram. Baş qatıb yaşayıram və dəli olmağa başlayıram. Və necə olur ki şəkli və baxanda gözündən.